2020-2021-ci ilin payız qış mövsümünün başlanması ilə əlaqədar Respublikanın bütün şəhər və rayonlarında müəyyən olmuş əhali qrupları arasında qrip əleyhinə vaksinasiya aparılacaq. Bu, oktyabrın 12-sindən başlayaraq bir ay ərzində həyata keçiriləcək. Səhiyyə Nazirinin bununla bağlı əmrində xüsusən uşaq və yaşlı əhalinin hospitalizasiyasının təmini, zəruri hallarda tibb müəssisələrində məhdudlaşdırıcı rejimin tətbiqi, tibbi personalın fərdi qoruyucu vasitələrdən istifadə etməsinin təmini göstərişləri əks olunub. Peyvəntləmə tibb məsələlərində aparılacaq. Hazırlıq işləri artıq yekunlaşıb və peyvənd preparatları ölkəyə gətirilib. Xüsusi əhali qrupları deyəndə biz ilk növbədə tibb işçilərini, hamilə qadınları və 6 aylıqdan yuxarı uşaq və böyüklər, hansı ki xroniki tənəffüs yolları xəstəliklərinə yoluxmaya meyillidirlər, ya bu xəstəliklərə malikdirlər. Bu əhali qruplarının vaksinasiyası nəzərdə tutulmuşdur. Planlaşdırıldığı kimi vaksinasiya kampaniyası bir ay müddətində keçirilməsi nəzərdə tutulub və bu kampaniya gələn həftədən başlayaraq bu kampaniyaya start veriləcək. Kampaniya zamanı qeyd etdiyim kimi xüsusi müəyyən olunmuş əhali qrupları bu kampaniyadan yararlana biləcəklər. Kampaniya çərçivəsində peyvənd alan insanlar üçün vaksinasiya pulsuzdur. Və ərazi üzrə xidmət, əhaliyə xidmət, ambulator poliklinik xidmət göstərən müəssisələrə yaxınlaşıb, həmin şəxslər həkim baxışından keçdikdən sonra peyvənd oluna bilərlər. Peyvənd ümumiyyətlə mövsümi qripə qarşı peyvənd könüllüdür və əmrdə nəzərdə tutulmuş, bayaq qeyd etdiyim əhali qrupları üçün pulsuzdur.